القاعدة الثانية، بعض الناس يقول أنا لا أعبد إلا الله سبحانه وتعالى. İkinci qayda odur ki, məsələn bəzi insanlar var ki, deyir ki, mən yalnız Allah'a ibadət edirəm. Lakin أطلب من أصحاب القبور أن يقربوني الله، أريد منهم يشفعوا لي عند الله. Amma bununla belə biz məsələn qəbr sahiblərindən deyir, həmin adam deyir ki, mən qəbr sahiblərindən istəyirəm ki, məni Allah'a yaxınlaşdırsın. Allah yanında mənim üçün şəfaətçi olsun. نقول كيف تطلب من المخلوق شيئا لا يقدر عليه؟ Biz ona deyək ki, sən bir məxluqun, qulun qadir olmadığı şey ondan necə istəyə bilərsən? هذا الشرك الأكبر. Və bu sənin istədiyin də böyük şirkdir. هذا الكلام هو كلام الكفار. Ya bu eyni zamanda Məkkə müşriklərin, kafirlərin dediyi bir söz idi. بهذا كفرهم الله سبحانه وتعالى. Bunu dedikləri üçün Allah Azza ve Celle onları təkfir elədi, onlara kafir hökmü verdi. الشفاعة حق لله. Şəfaətin həqqi sahibi Allah Azza ve Celle. لا تطلب إلا من الله. O ona görə o yalnız Allahdan istənməsi lazımdır. لماذا لا تلتجئ إلى الله وتعبد الله سبحانه وتعالى؟ Ona görə deyir ki, nə üçün sən Allaha dönmürsən, Allahdan yardım istəyib ondan istəmirsən? هؤلاء عبيد لا يعبدون. O sənin istədiklərin qullardır, onlara ibadət olunmaz. تعبد الله؟ Sadəcə Allah'a ibadət edirsənsə, İltəcə ilə Allah. Allah'a sığın. Atlub min Allah və la tətlub min al-məxluqin və Allahdan istə və ondan başqa heç kəsdən istəmə. Nə?